Hamıya salam, hər vaxtınız xeyir olsun. Bugün həm asan, həm də çox dadlı pizza hazırlayıram. Əvvəlcə qaba 2 stəkan un. Bir çay qaşığı şəkər, bir silmə çay qaşığı duz, bir silmə xörək qaşığı maya, 3 xörək qaşığı duru yağ əlavə edirəm. Ardından ilıq su əlavə edib xəmir yoğururam. Ələ yapışmayan yumuşaq xəmir yoğururam. Xəmiri otaq şəraitində acımasını gözləyirəm. Artıq xəmir acıyıb. Xəmirdən mayanın iyisi gəlməsin deyə havasını çıxarırıq. Daha sonra pişirəcəyim qabın içərisində yağlı şağı sərib üzərini yağlayıram. Xəmiri yağlı kağızın üzərinə qoyub yaxşıca yayıram. Xəmiri yayandan sonra kənarlarına kolbasa düzürəm. Daha sonra xəmirin kənarlarını kolbasanın üzərinə qatlayıram. Ardından xəmirin hər tərəfini səngəl ilə deşirəm. Bir dərəcədə əvvəlcədən qızdırdığım sobada pişməyə qoyuram. Daha sonra kolbasanı doğrayıram. Onu deyim ki, mən kolbasanı ev şəraitində hazırlamışam. Necə hazırlandığını YouTube kanalımda girib baxa bilərsiniz. Ardından pomidoru da dairə formasında doğrayıram. Daha sonra üzərini qızarmayacaq şəkildə bişirdiyim pizza xəmirini sobadan çıxarıram. Üzərinə hazırladığım sosdan çəkirəm. Sosun içərisinə bir xörək qaşığı tomat pastası və bir az acı əlavə edib qarışdırmışam. Əgər ev tomatıdırsa, içərisinə su əlavə edib tomatı duru vəziyyətə gətirə bilərsiniz. Ardından sütkəzdən keçirdiyim mozzarella pendirini pizzanın üzərinə səpirəm. Daha sonra doğradığım kolbasaları, ardından isə pomidoru əlavə edirəm. Zövqə görə kirin biberləri uzun formada da doğrayıb pizzanın üzərinə düzürəm.
Daha sonra 230 dərəcədə qızdırdığım sobaya bişməyə qoyuram. Pizza bişəndən sonra çıxarıb 4 hissəyə bölürəm. Mən pizzanı bu şəkildə bişirirəm. İstəyə görə üzərinə sevdiyiniz tərəvəzlərdən əlavə edə bilərsiniz. Pizzanı kəsəndən sonra üzərinə yenidən mozzarella pendiri əlavə edirəm. Sobanın üst hissəsinə yerləşdirib pendir əriyənə qədər bişirirəm. Artıq pizza hazırdır. Zövqə görə üzərinə kişniş əlavə edirəm. Hazırlanması çox asan, az ərzaqla çox dadlı bir pizza alındı. Hazırlayan hər kəsə nuş olsun deyirəm. Kanalıma abunə olub, videolarımı bəyənib paylaşmağı unutmayın.